İndi şuarlar səsləndirilir yenə də İranda İsrailə ölüm, İsrailin dostlarına ölüm. Bizə qarşı da yenidən təbliğat başlayacaq mühafizəkar dairə 100% müəminəm. Hər dəfə İsrail şərtləri var ki, ya Türkmənistandan ya da Azərbaycandan raketlə vurula bilər. Onlar artıq başlayıblar öz mətbu altlarında. Hə, yəni hər dəfə bu şayələri ortaya atırlar. Biz niyə İsraillə dostluq edirik? Da bunlar sax belə deyək də xəstə məntiqlərini anlamırlar ki, bizim İsraillə münasibətlərimiz İrana qarşıdır. Silah alırıq, ordumuzu gücləndirməliyik, neft satırıq, maliyyə imkanlarımızı artırmaq. Yəni bəs salam bizi ayrı bir məsələ birləşdirmir. Və heç vaxt tarixi konfrontasiyamız olmayıb. Heç vaxt Güclə bizi niyə o konfrontasiya barədə salmaq istəyirlər ki, bizim Yahudi xalqı ilə heç vaxt tarixi qarşı durmamız olmayıb? Olmayıb, yəni onlar bizə bir simpatiya ilə baxırlar, biz Yahudilərə simpatiya ilə baxırlar. Öz Yahudi lobbisinin dünyada gücü də hamıya bəllidir. Biz niyə o İsrailə münasibətləri gəncirləşdirir, o gücdən belə deyək, məhrum olar. Məsələn, Erdoğan, mən hesab edəm, İsrailə çox dərinə getdi. Amerikadakı Yahudi lobbisinin dəstəyindən də məhrum oldu. Halbuki Erdoğan hakimiyyətə təzə gələndə Yahudi lobbisi Amerikada ona bir mükafat da vermişdi. Münasibətdən normal. Amma sonra hər şey bozuldu. Türkiyə, məsəl üçün, bunun zərərlərini gördü. Məsəl üçün, Türkiyədə belə bir iddia da var ki, İsrailin kəşfiyyatı zaman-zaman silahlı kürtlərə də dəstək verir. Suriyada ilə PKK ilə müəyyən bağlandılar. Əgər Türkiyə ilə İsrailin münasibətləri ideal səviyyəyə çatsa, İsrailin nə marağı olar ki, məsələn, belə baxanda PKK-nı onda dəstəkləsin. Və bu belə ciddi məsələlər. Biz də İsraillə qarşı durmaya getmirik. İrana görə biz durub İsraillə münasibətləri koruyan deyil. Amma çox vacib bir fikir də siz söylədiniz. Bəli, yaxın şərqdə baş verən hadisələr bizdən çox da uzaqda deyil. Və baxır, 3 ölkə arasında gərginlik var. Türkiyə, İran, İsrail əsas bu oyunculardır. İran münasibətlərdə bizim gərginliyimiz olsa da qonşumuzda ortaq layihələr var. Türkiyə bizim qardaşımız, strateji müttəfiqimiz, İsrail də tərəfdaşımız. Biz istəməyik ki, bu 3 ölkə arasında gərginlik o həddə çatsın ki, bölgə qarışsın. Bu bizim maraqlarımızdır. Amma biz kiçik dövlətik və bizim maraqlarımızın xaricində bu hadisələr cərəyan edir. Onda biz nə etməliyik? Onda biz neytrallığımızı qorumalıyıq, yəni qarışmamalıyıq. Biz məsəl üçün İsrailə tərəfdaşlığı davam etdirərkən Fələstin məsələsində də hər zaman Fələstinin müstəqilliyinə səs verir. Bakıda İsrailin səfirliyi olduğu qədər Fələstinin də səfirliyi var. Hətta Qazza bir gün yenidən qurmağa başlasa, müharibə bitsə, biz orada yardım əlini uzada bilib, hansısa məktəbin və xəstəxana tikintisini öz üzərimizə götürə bilir. Amma bundan artığını biz edə bilmərik. Biz kiçik dövlət edə bilirlərsə elə bu qoy ərəb ölkələri etsinlər. Birinin də cınqırığı səsi çıxmır bu hadisələrdə. Elə Türkiyə özünü qabağa verib, Türkiyə irəlidə olma. Amma bu Fələstinə Türkiyədən də bir köynə yaxın olan ərəb ölkələr, Misir, Liviya və digərləri, onlara səsi çıxmır. Deyirlər ki, bunun bizə aidiyyəti. Onlar bunu deyirlər ki, biz niyə bu yanğının içində girməliyik? Ona görə biz ehtiyatlı olmalıyıq.